Salam dəyərli izləyicilər, gündəmə aid ən son xəbərləri Xəbər Bucağı rəsmi YouTube kanalından izləyə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Mərkəzi klinik xəstəxanaya yerləşdirilən millət vəkili Qənirə Paşayevanın müalicəsi ilə bağlı bütün zəruri tədbirlər görülür. Bu barədə millət vəkilinin qardaşı Hüseyn Paşayev Əqafqazinfo-əyə bildirib. Onun sözlərinə görə Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın tapşırığına əsasən millət vəkilinin müalicəsi ilə bağlı məsələlər fond tərəfindən nəzarətə götürülüb. Bugün səhər saatlarında Azərbaycan prezidentinin köməkçisi Anar Ələkbərov xəstəxanada olub. Heydər Əliyev Fondunun əməkdaşları xəstəxana ilə müntəzəm əlaqədədir və millət vəkilinin müalicəsi üzrə bütün zəruri dəstək və tədbirlər görülür.